hansı xətaya, hansı günaha düşürsünüzsə düşün, bilin ki, hər zaman sizin üçün Allaha qayıtmaq yolu var, dönüş yolu var ki, biz buna tövbə deyirik. Baxın, biz hər hansı bir yerdə Allah qorusun, xətaya, günaha düşürüksə, demək ki, həmin anda biz Allahı unutmuş oluruq. Bir mömin görüntüsü etibarilə insanı Allaha xatırlatmalıdır. İnsan günahlara davam etdikcə, zamanla artıq qəlbi qaralır, qəlbi qatılaşır. Dolayısıyla insan günahın sıxıntısını hiss etmirsə, Allah qorusun, dili ilə tövbə etsə belə, bu Allahın qəbulunu vəd etdiyi tövbə deyil, nasuh tövbə deyil. Sən tövbə eləyərkən belə qəlbində o günahın bir də planını qurursansa, o tövbə deyil. Yəni, ibadətlərin qəlbə zövq verməsi də tövbənin qəbulunun əlamətidir. Elə istiğfar eləyirik ki, istiğfarımız belə istiğfara möhtacdır. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillah və salatu və salamu alə rasulillah. Rabbi şirah li sadri və yəssir li əmri. وَاَحْلِ الْعُقْدَةً مِنْ لِسَانِ يَفْقَهُ قَوْلِ Allah-u Teala Ali İmran Sürəsinin 135-ci ayəsində müttəqilərin, yəni təqva sahiblərinin, Allahdan qorxan qulların vəsiflərindən bir vəsfi qeyd eləyir. Bu qeyd eləyəcəyimiz ayədən öncəki ayədə də Rəbbimiz müttəqilərdən bəhs eləyir. Biz sadəcə Ali İmran Sürəsinin 135-ci ayəsində keçən o xüsusiyyəti, o özəlliyi çatdıracaq. Rəbbimiz müttəqi qullarından, təqva sahibi qullarından və özü üçün cənnət hazırlanmış qullarından bəhs edərkən buyurur ki, وَالَّذِينَ اِذَا فَعَلُوا فَاحِشَةً اَوْ ظَلَمُوا أَنْفُسَهُمْ ذَكَرُوا اللَّهَ فَاسْتَغْفَرُوا لِذُنُوبِهِمْ وَمَنْ يَغْفِرُ الذُّنُوبَ إِلَّا اللَّهِ وَلَمْ يُسِرُّ عَلَى مَا فَعُلُوا وَهُمْ يَعْلَمُونَ Rəbbimiz buyur ki, o müttəqilər ki, o təqva sahibləri ki, onlar bir çirkin iş, yəni günah qəsd edilir burada, günah nəzərdə tutulur. Yəni, Allah-u Teala'nın sevmədiyi, qadağan edildiyi bir iş işlədikləri zaman, yaxud özlərinə zülm etdikləri zaman, yəni günah etdikləri zaman, Allahı zikr eləyərlər, Allahı xatırlayarlar, Allahı yada salarlar və günahlarının bağışlanmasını Allahdan istəyərlər. Günahları Allahdan başqa kim bağışlaya bilər ki? Onlar etdikləri o günahlarda, o pis işlərdə bilə-bilə israr etməzlər. Bu, oxuduğumuz ayədə, qeyd etdiyimiz ayədə Uca Rəbbimiz müttəqi qullarının, özü üçün cənnət hazırlanmış qullarının ümumiyyətlə günah etməyəcəyini demir. Çünki Rəbbimiz bizi yaradıb, Ələ yə'ləm mən xaləq, yaradan bilməzmi? Bizim nəfis sahibi, nəfis daşıdığımızı bilir və Rəbbimiz hər zaman bizim günaha düşmə riski daşıdığımızı da bilir. Buradan başa düşdüyümüz odur ki, biz yaşadığımız müddətcə hər zaman xətaya düşə bilərik, günaha düşə bilərik. Amma diqqət eləsək, Allah Azza və Cəllə öz kitabında Adəm əleyhissalamın xətasından bəhs eləyir və İblisin xətasından, günahından bəhs eləyir. Adəm əleyhissalamı tövbə etməsi, yəni günahını etiraf etməsi və Allahdan bağışlanma istəməsi qurtarır. İblisi isə günahını müdafiə etməsi batırır, İblis eləyir. Burada bu oxuduğumuz ayədə də Rəbbimiz buyurur ki, o kimsələr ki, onlar bir çirkin iş, günah iş etdikləri zaman və yaxud özlərinə zülm etdikləri zaman nə edirlər? Allaha xatırlayarlar. Dəyərli qardaşlar, insanın günaha düşməsinin əsas səbəbi insanın Rəbbini unutmasıdır, Allahı unutmasıdır. Yəni, biz bu dünyaya hər birimiz fitri bir təmizliklə gəlmişik. Yəni, biz bu dünyaya gəlirsən təmiz olaraq gəlmişik. Uca Allahın bizə göndərdiyi dinin əsas qayəsi də, qayələrindən birisi də dünyaya gələrkən necə təmiz gəlmişiksə, bu dünyadan ayrılarkən də təmiz olaraq Rəbbimizə getməkdir. Yəni, biz Allahdan gəlmişik, Allaha qayıdacaq. Gəldiyimiz şəkildə Allaha təmiz olaraq qayıtmaq bizim hədəfimiz olmalıdır və Uca Allah bizə din göndərir. Dində də Rəbbimiz bizə bunun yollarını öyrədir.
Və yaşadığımız müddətsə biz davamlı kirlənirik, günahlara düşürük, günahlara düşə bilərik. Allah Azze və Cəllə bizim üçün geniş bir qapı açır mərhəməti gərəyincə ki, yəni qullarım, siz günaha düşsəz belə, xətaya düşsəz belə, düşdüyünüz o bataqlıqda ilişib qalmayın. Hansı xətaya, hansı günaha düşürsünüzsə düşün, bilin ki, hər zaman sizin üçün Allaha qayıtmaq yolu var, dönüş yolu var ki, biz buna tövbə deyirik. Yəni, tövbə, istiğfar bizim Allaha qayıdışımızın adıdır. Allahdan bağışlanma istəyərək Allaha qayıdışımızın, günahımızı etiraf etməyimizin və günahımızı müdafiə etməməyimizin adıdır. Dolayısıyla təkrar qeyd edirik, insanı batıran, Allah qatında da dəyərdən düşürən əsas ünsür günahı deyil də ardıca günahını müdafiə etməsidir. Çünki Rəbbimiz buyurur ki, o müttəqi qullar ki, İzə fəalü fəhişətən, hər hansı bir fuhuş, çirkin iş, Allah və Rasulunu sevmədiyi bir iş etdikləri zaman, bir günah iş etdikləri zaman, əvzələ mənfusəhum və yaxud özlərinə zülm etdikləri zaman, zəkərullaha, onlar Allah xatırlayarlar. Çünki insanın günaha düşməsinin əsas səbəbi Allahı unutmasıdır. Baxın, biz hər hansı bir yerdə Allah qorusun, xətaya, günaha düşürüksə, demək ki, həmin anda biz Allahı unutmuş oluruq. Bu səbəbdən də Uca Allah Quran-ı Kərimdə bizə davamlı özünü zikr etməyimizi, xatırlamamızı əmr edir. Və Rəbbimiz ağıl sahiblərinin həqiqi, belə deyək, ağıllı olan, ağıl sahibləri olan, ağlını istifadə edən insanların davamlı Allaha zikr etdiklərindən bəhs edir. Əllədinə yadqurun Allaha qiyamə və qu'udə və alə cunubihim. Onlar bütün hallarda, ayaq üstə olanda, oturanda, uzananda, yəni halları necə dəyişsin, dəyişsin, bütün hallarda Allaha zikr edirlər, Allaha xatırlayanlar. Yəni onlar Allaha unutmazlar. Çünki insan Allaha unutduğu zaman artıq özünü də unudur. Mömin kimliyini unudur, mömin şəxsiyyətini unudur. Din adına ona bildirilmiş hər şeyi unudur və Allah qorusun günaha düşür. Bu səbəbdən də Allah Rəsulü sallallahu aleyhi və səlləmin səhər axşam zikirlərində deməyi bizə əmr etdiyi, bizə öyrətdiyi, sünnət olaraq tövsiyə etdiyi zikirlərin içərisində, duaların içərisində bir dua da var ki, mömin dua eləyər ki, səhər axşam dua eləyər ki, ey Rəbbim, göz açıb qapayıncaya qədər də olsa, yəni o qədər qısa bir müddət olsa belə, ey Rəbbim, məni nəfsimlə baş-başa buraxma. Çünki insan nəfsi ilə, yəni o içərisindəki mənfi hisslərlə, mənfi duyğularla, mənfi istəklərlə, həvası ilə baş-başa qaldığı zaman və Allahı unutduğu zaman, özünü, öz mömin şəxsiyyətini unutduğu zaman, Allahın kitabını unutduğu zaman, Allah qorusun, günaha, xətaya düşür. Və bu xətaya düşdükdən sonra Rəbbimiz buyurur ki, müttəqilər o kimsələrdir ki, həqiqi mənada Allahdan qorxanlar o kimsələrdir ki, onlar hansı günaha düşsələr belə həmən Allahı xatırlayarlar. Allahı xatırlamaq, dolayısıyla insanı günahdan uzaqlaşdıran bir ünsürdür. Allaha zikr etmək günahdan uzaqlaşdıran bir ünsürdür. Və ya günaha düşdükdən sonra Allahı xatırlamaq insanın düzəlməsinin səbəbidir. Buradan bir şeyə başa düşürük ki, dəyərli qardaşlar, insana Allahı xatırladan ünsürlər nə qədər çox olarsa, insanın günaha düşmə riski o qədər az olar. Yəni, nə qədər çox Allahı xatırladan şey olsa, məsələn, məscid, minarə, əzan səsi, və ya Allahı xatırladan ünsürlər, cəmiyyətdə insanı Allahı xatırladan ünsürlər. Məsələn, bir mömin görüntüsü etibarilə insanı Allaha xatırlatmalıdır. Məsələn, təsəttürlü xanımların çoxluğu insanı Allaha xatırladır. Necə ki, əksi təsəttürsüzlük insana günaha sövq eləyirsə, eyni şəkildə təsəttürlü, şəriətə uyğun şəkildə örtünmüş xanımların varlığı da digərlərinə Allahı xatırladan və günahdan uzaq tutan ünsürdür. Eyni şəkildə möminlər bir-birlərini gördüyü zaman Allahı xatırlayarlar. Bu səbəbdən də iki nəfər şeytana qarşı tək adamdan daha qüvvətlidir. Sən məsələn, hər hansı bir işivin dalıyla gedərkən, bir qardaşınla bərabər o işi görməyə çalışdıqda, bir qardaşınla bir yerə getdikdə, və ya hər hansı bir mömin qardaşına bir yerdə olduqda şeytana qarşı müqavimətin tək olduğun vaxtdan daha çox olur. Daha çox şeytana qarşı müqavimət göstərə bilirsən. Niyə göstərə bilirsən müqaviməti? Çünki o qardaşın sənə Allahı xatırladan ünsürdür. Bəlkə də o həmin vaxtı özü Allahı unutmuş vəziyyətdədir. Amma
Sən onunla bərabər namaz qıldığın üçün, onunla bərabər Allahı zikr etdiyin üçün, onunla davamlı xeyir üzərə bir araya gəldiyin üçün, çünki möminlər xeyir üzərə bir araya gələrlər, xeyir üzərə bir araya gəldiyin üçün o varlığı ilə sənə Allahı xatırladır. Və Allahı xatırlamaq insanı günahdan uzaq tutan bir səbəbdir. Rəbbimiz buyurur ki, onlar günah etdikləri zaman Allahı xatırlayarlar və Allahı xatırlamalarının təbii nəticəsi olaraq nə edirlər? Fəstəğfiru li zunubihim. Günahları üçün bağışlanma diləyərlər Allahdan, istiğfar diləyərlər. Onlar Allahdan bağışlanma diləyərlər. Və mən yəğfiru zunubi illallah. Allahdan başqa günahları kim bağışlaya bilər ki? Və Rəbbimiz burada bizi, dəyərli qardaşlar, tövbə və istiğfara yönəldir. Tövbə və istiğfara əmr eləyir. Çünki şəriətimizdə bizə öyrədilən odur ki, insan günahlara davam etdikcə zamanla artıq qəlbi qaralır, qəlbi qatılaşır. Necə ki, hədisdə varid olub ki, Tirmizin rəvayət etdiyi hədisdə varid olub ki, qul bir günah etdiyi zaman qəlbinə bir qaraltı düşər, tövbə və istiğfar etdiyi zaman o silinər. Amma tövbə və istiğfar etmədiyi zaman, paralelində günahlarına davam etdiyi zaman, getdikcə qəlbində o qaraltı çoxalar və nəticədə qəlbi qaralar. Və Allah Rəsulü sallallahu aleyhi ve sellem bir ayə oxuyur bunun üzərinə, əslində onların qəlblərini etdikləri günahlar qapamışdır Mutaffin surəsində. Bu ayəni oxuyur və deyir ki, burada qəsd edilən, burada nəzərdə tutulan da budur. Yəni, insan günah etdikcə, günahlara davam etdikcə və paralelində tövbə və istiğfarla özünü təmizləmədikcə, qəlbi artıq qatılaşır. Qəlbin qatılaşmağının əlaməti nədir? Qəlbin qatılaşmağı odur ki, artıq günahın sıxıntısını duymursan. Çünki mömin Allaha və onun kitabına, hesaba, ahirətə öldükdən sonra dirilib Allahın huzurunda hesab verəcəyinə inanan kimsə rahat-rahat günaha düşə bilmir. Bir anlıq qəflətlə, bir anlıq unutqanlıq halında günaha düşsə belə həmən halını düzəltməyə çalışır. Və o günahın peşmançılığı, o günahın sıxıntısı onun qəlbini qovurur. Ciddi bir narahatçılıq olur onda. Amma qəlbin qatılaşmağının əlaməti odur ki, dəyərli qardaşlar, artıq insan günahın narahatlığını hiss eləmir. Summa qasat qulubukum min ba'di zalika fahiya kal hijarati aw ashad qasfa. Allah təala İsrail oğlanı bəsirəcəm bundan sonra qəlbləriniz qatılaşdı, daş kimi və ya daşdan daha şiddətli şəkildə qatılaşdı deyir. Yəni qəlb qatılaşdısa, artıq o qəlbə Allahın ayələri nüfuz eləmir. Artıq eşitdikləri şeylər ona təsir eləmir. Nəsihətlərdən ibrət almır. Gözünün önündə başqalarının ölümünü görsə belə, bir gün özünün də öləcəyi həqiqətini özünə yer edə bilmir. Dolayısıyla dəyərli qardaşlar, günah insanı bu vəziyyətə gətirir. Yəni insan günahlara davam etdiyi müddətsə artıq qəlbi qatılaşır. Allah qorusun. Və Allah Azza və Cəllə qəlbimiz qatılaşmasın deyə, halımızı düzəldək deyə bizə tövbə deyə bir qapı açıbdır. Tövbə istiğfar deyə bir qapı açıbdır. Və Allah Rəsulü sallallahu əleyhi və səlləm davamlı bizə tövbə və istiğfar etməyə əmr edir. Diqqət eləyin, Allah Rəsulü sallallahu əleyhi və səlləm gün ərzində ən azı 100 dəfə istiğfar və tövbə eləyərdi və bunu bizə öyrədərdi. Xüsusən səhər axşam zikirlərində də istiğfar əmr edilir. Və Allah Azza və Cəllə öz kitabında bir çox yerdə mömin qullarından, müttəqi qullarından, sevdiyi qullarından bəhs eləyərkən onlar səhər vaxtlarında Allahdan bağışlanma diləyərlər deyir. Səhər vaxtlarında, xüsusən səhəri zikirir Rəbbimiz. Və bu ayəni izah eləyərkən alimlər qeyd eləyir ki, bu səhər vaxtı təəccüd vaxtından başlayır. Yəni, insanların yatdığı vaxtda onlar qalxarlar, yəni yuxularından kəsərlər, Allaha ibadət eləyərlər, qorxu və ümid içərisində Allahdan istəyərlər və deyərlər ki, ya Rabbi, mən bağışla. Tamam, mən xətalara düşürəm. Ya Rabbi, bilərək və ya bilməyərək etdiyim bütün günahlarıma görə səndən bağışlanma istəyirəm deyərək, onlar günahlarını etiraf eləyərlər Allaha qarşı. Yəni, günahlarını etiraf eləyərlər və deyərlər ki, ya Rabbi, mən peşmanam deyərlər. Allahdan bağışlanma istəyərlər. Amma dinimiz, şəriətimiz bizə tövbə və istiğfarı əmr eləyərkən, səhər axşam bunu etməyimizi Allah Rəsulü bizə tövsiyə eləyərkən, bunu sadəcə dil ilə etməyimizi istəmirlər. Yəni, bir insan davamlı, məsələn, belə bir şey nəql olunur, salihlərdən və ya sahabilərdən birisi bir adamı görür ki, adam davamlı dili ilə tövbə eləyir. Yəni, dili ilə yarabbi tövbə, istiğfar, bu kimi şeylər deyir və deyir ki, əgər bu, yəni qəlbdə yoxdursa bu hal, bu yalancıların tövbəsidir, deyir. O, digərləri də soruşur ki, və həmin adam soruşur ki, o zaman həqiqətdə tövbə necə olmalıdır? Yəni, biz dilimizlə davamlı, çünki günaha düşürük. Belə bir ortamda,
Hər kəs bir şəkildə xətaya düşür. Hər kəsin ayağının sürüşdüyü nöqtə fərqlidir. Bir kimsə, məsələn, gözünü haramdan çəkmək məsələsində problem yaşayır. Bir kimsə, məsələn, telefonla baş-başa qaldığı zaman özünü idarədə çətinlik çəkir. Başqa birisi, məsələn, əsəblərini idarə eləyə bilmir. Başqa birisinin başqa bir qüsuru var. Hər birimiz qüsurluyuq, xətalıyıq. Amma insan tövbə istiğfar etməlidir və soruşur ki, həqiqətdə tövbə, istiğfar necədir? Yəni Allahın qəbulunu vəd etdiyi nasuh tövbə necə tövbə olmalıdır? Yəni biz necə tövbə etməliyik? Tövbə çünki Allaha qayıtmaqdır, Allaha dönməkdir. Biz necə tövbə etməliyik ki, tövbəmiz Allahın qəbulunu vəd etdiyi tövbə olsun? Və həmin o salih və ya sahabə, salih kimsə və ya sahabə qeyd edir ki, birincisi, tövbənin birinci şərti o etdiyin günaha peşman olmağındır. Yəni həqiqi mənada o günahın sıxıntısını Bax, sıxıntı bilirsiniz də, qardaşlar, necə bir şeydir. Məsələn, övlad sahibi olan bir kimsə övladı xəstələndikdə qəlbində bir sıxıntı hiss eləyir. Ailəsində bir problem yaşadıqda insan qəlbində bir sıxıntı hiss eləyir. Və ya hər hansı bir, məsələn, ruzi problemin olduqda, ailə olaraq da ruzi problem, qəlbində bir sıxıntı hiss eləyirsən. Hər hansı bir problemlə qarşılaşdıqda insanın qəlbi daralır. Eyni şəkildə, ondan daha şiddətli bir şəkildə müttəqi və mömin qul günaha düşdüyü zaman qəlbində onun peşmançılıq atəşini hiss etməlidir. Dolayısıyla insan günahın sıxıntısını hiss etmirsə, Allah qorusun, dili ilə tövbə etsə belə, bu Allahın qəbulunu vəd etdiyi tövbə deyil, nasuh tövbə deyil. Birinci şərt nədir? Həqiqi mənada qəlbində onun sıxıntısını hiss etməlisən, qəlbin daralmalıdır. Ha, tamam, o hal yoxdursa məndə necə olacaq? Yəni, günah eləyirəm, amma sıxılmıram. Demək ki, qəlb qaralıb artıq. Qəlbin müalicəsi üçün çalışmaq lazımdır. Necə çalışacaqsan? Zikirləri artıraraq, bu artıq başqa bir mövzudur. Amma əgər qəlbimiz günaha görə sıxıntı hiss etmirsə, halımız heç yaxşı deyil. Halımızı düzəltmək lazımdır. Birinci, günahın peşmançılığını hiss etməkdir, qardaşlar. İkincisi, qeyd edir ki, qəflət etdiyin fərzləri yerinə yetirməyindir. Yəni, əgər o günahın bir fərzin tərki cinsindən bir şeydirsə, çünki günah nədir? Hər hansı bir haramı işləmək və ya fərzin tərki. Fərzin tərki də haramdır çünki. Fərzin tərki cinsindən bir şeydirsə, o tərk etdiyin fərzi yerinə yetirmək. Dolayısıyla sən tərk etdiyin fərzi yerinə yetirmədiyin müddətcə dilinlə, ya Rabbi, mən tövbə etdim desən belə, yenə də bu, yalancıların tövbəsi olur. Yəni, fərzi, o tərk etdiyin fərzi yerinə yetirməlisin. Və ya, digər bir şey, insanın həyatında günah artdıqca, paralelində fərzlərində boşluqlar formalaşır. Yəni, mümkün deyil ki, bir adam günaha davam eləyə, namazları, məsələn, tam yerində olsun. Sabah namazında heç bir qüsur yoxdur, vaxtlarına riayət eləyir, digər fərzləri, zəkatı, zadı, hər şey yerində çətin olar. Çünki günah paralelində fərzdən qoparır. Onun üçün qeyd edirlər ki, qəflət etdiyin fərzləri yerinə yetirmək tövbənin ikinci şərtidir. Sonra, əgər o günahın hər hansı bir haqqa da təsir edirsə, qul haqqına girirsə, o haqqlardan da, yəni qəsb etdiyin haqqları yerinə yetirməyin, haqqları verməyin və halallıq istəməyin. Yəni, qul haqqına da girən bir günahdırsa, o halallıq olmalıdır ki, tövbə də tövbə olsun. Məsələn, qeybətdən tövbə edirsən. Allah qorusun, bugün, yəni bugünün fəsadlarından da qeybət. Yerli-yersiz kim-kimin haqqında gəldi, danışır. Qeybətdən tövbə edirsənsə, qeybət iki tərəfli günahdır. Bir tərəfi Allaha qarşı edilmiş günahdır, ikinci tərəfi qul haqqıdır. Qul haqqı olan məsələdə də halallıq olmadıqca yenə də bağışlanma yoxdur. Qəsb etdiyin haqqı yerinə yetirmək. Dolayısıyla, qardaşlar, möminin ən çox qorxması gərəkən şey, ikinci, yəni şirkdən sonra ən çox qorxması gərəkən şey qul haqqıdır. Qul haqqı bu qədər təhlükəlidir. Dördüncüsü, əziyyət verdiyin kimsədən, bu da qul haqqı ilə bağlıdır, üzrxahlıq eləmək. Yəni, üzr istəmək, xəta eləmişsənsə üzr istəmək, tamam, Allahdan bağışlanma istəyirsən, amma birinə qarşı da xətan varsa, məsələn, tutaq ki, əsəbləşdin, mömin kimliyindən çıxdın, səvirsiz davrandın, Allaha qarşı bir xəta elədin. Amma paralelində ailə üzvlərin qəlbin qırmırsansa,
Möminlərin qəlbin qırmısansa, qonşu ilə problem yaşamısansa, kimlə problem yaşamısansa, əziyyət etdiyin kimsədən də üzr istəmək lazımdır. Bu da bir şərtdir. Sonra, digər bir şərt, 5-ci şərt, həmin günahı təkrarlamamaq. Düzdür, insandır, yaşadığı müddətcə yenə ayağı sürüşə bilər falan. Amma burada bizi təkrarlamamaqdan qəsd nədir? Sən tövbə eləyərkən belə qəlbində o günahın bir də planını qurursansa o tövbə deyil. Tövbə eləyərkən belə, tutaq ki, Allah qorusun, sosial mediyada boş-boş gəzinirsən və qarşıva bir haram çıxdı, çünki haram doludur orada. Hər hansı bir İslami bir videonu izləmək üçün, Quran dinləmək üçün belə açarkən, önvə elə bir reklam gələ bilir ki, haram dolu. Belə bir vaxtı, məsələn, Allah qorusun, oradan nəfsin meyl elədi, gözü çəkə bilmədin, digər haramlara meyl elədin. Və bu haramdan sonra, toşu namaz vaxtı gəldi, namaz qıldın və namazdan sonra tövbə eləsən. Ki, ya Rabbi, bu günahıma görə mənə bağışla. Tövbə eləyirəm. Deyirsən, amma qəlbində plan tutursan ki, onsuz da mən yenə də bu şeyə qayıdacam. Allah qorusun, bu tövbə deyil. Sən səmimi bir şəkildə, ya Rabbi, mən bu günaha qayıtmayacam, de, yenə də ayağın sürüşüb o günaha düşsən, yenə də qayıdacağın yer var. Yenə də Allah sənə bağışlayar. Amma səmimi ol Allaha qarşı ki, ya Rabbi, mən bu günaha qayıtmayacam. Yəni, sən var gücünlə müqavimətini göstər yenə də şeytana və ordularına qarşı. Və 6-cı şərt olaraq da alimlər qeyd edir ki, bu əslində tövbənin qəbulunun da əlamətidir. Günah etdiyin zaman necə nəfsin zövq alırdısa, ibadət və itaatlərdən də mənəvi zövq almağa çalış. Yəni, ibadətlərin qəlbə zövq verməsi də tövbənin qəbulunun əlamətidir. Bu səbəbdən də yəni, alimlərimiz qeyd edir ki, bu şərtlər yerinə gəldiyi zaman bu, Allahın qəbulunu vəd etdiyi nasuh tövbə olmuş olur. Və dəyərli qardaşlar, tövbə və istiğfar insanın əməllərinin qorunmasının da vəsiləsidir. Yəni, biz yerinə yetirdiyimiz fərzlər, ibadətlər tövbə və istiğfarla qorunur sanki. Çünki insanın əməllərlə, yəni fərz əməllərlə paralel və ya savab əməllərlə paralel günahlarının olması və günahlarında da israrçı olması bu əməllərin də savabının getməsinə səbəbdir. Yəni, sən böyük-böyük əməllər edirsən, amma Allah qorusun, paralelində düşün ki, yəni bir xurcuna bir şeylər yığırsan, amma 6 dəlikdirsə, orada əldə edəcəyin bir şey yoxdur. İstiğfar əməllərimizin qorunmasının səbəbidir. İmam Nəvəvi Rahimullah Əzkar kitabında qeyd edir. Fudayl ibn İyad Rahimullah deyir ki, günahdan kəsilmədən, günahı tərk etmədən istiğfar eləmək, yəni, ya Rabbi məni bağışda demək, yalancıların tövbəsidir, yalancıların istiğfarıdır. Yəni, bu yalancılara məxsus halda deyir. Rabiatul Adəviyyə isə deyir ki, elə istiğfar eləyirik ki, hansı ki o salihalardan olubdur, elə istiğfar eləyirik ki, istiğfarımız belə istiğfara möhtacdır. Yəni, bəzən elə şəkildə tövbə istiğfar eləyirik ki, elə o istiğfarımız üçün belə ayrıca istiğfar eləməyimiz lazımdır. Və İmam Nəvəvi Rahimullah Əzkar kitabında belə bir şey nəql eləyir ki, belə örnək bir dua olaraq zikr eləyir. Deyir ki, bir bədəvi Kəbənin örtülərindən tutaraq, yəni ya özü şahid olub və ya hardansa nəql eləyiblər, o da eşidib deyibdir. Deyir ki, bir bədəvi Kəbənin örtülərindən tutaraq belə dua eləyirdi. Biz Kəbə ətrafında duanın qəbul olunduğu yerlər var. Demək ki, Kəbənin ətrafı duanın qəbul edildiyi yerlərdir. Yəni, həm məsələn, Mültəzəm, Rukun-i Yəmənin Hacərləs Fədarası, Kəbə qapısı ətrafı, Hicri İsmail və digər yerlər duanın qəbul edildiyi yerlərdir. Yəni, bol-bol duanı artırmaq gərəkən yerlərdir. Deyir ki, bir bədəvi Kəbənin örtülərinə tutaraq bu şəkildə dua eləyirdi. Allahım, günahda israr etdiyim halda istiğfar etməyim həyasızlıqdır. Baxın, oxuduğumuz ayədə də Allah Azərə Cəllə müttəqiləri vəsf eləyəkən onlar günahda bilə-bilə israr eləməzlər, buyurur. Günahda israrçılıq təhlükəlidir. Və deyir, bu bədəvi deyərdi ki, günahda israr etdiyim halda istiğfar eləməyim həyasızlıqdır. Amma paralelində deyir ki, sənin əffinin genişliyini bildiyim halda istiğfarı tərk etməyim də acizlikdir. Yəni, tamam, ya Rabbi, mən xəta eləyirəm, günah eləyirəm, amma bilirəm ki, sənin əffin, sənin bağışlaman genişdir. Buna görə də istiğfarı tərk etməyim də acizlikdir. Və deyir ki,
Mənə, ya Rabbi, mənə ehtiyacın olmadığı halda nemətlərinlə özünü mənə sevdirirsən. Bax, necə gözəl şəkildə təsvir edir. Deyir ki, ya Rabbi, mənə ehtiyacın olmadığı halda, Allah Azərbaycan, heç birimizə ehtiyacı yoxdur. Mənə ehtiyacın olmadığı halda üzərimə nemətlər yağdıraraq özünü mənə sevdirirsin. Çünki Allah Azərbaycan nemətləri üzərimizdə saya bilməyəcəyimiz qədərdir. Davamlı da Allahın nemətləri yağır üzərimizə. Yəni, bu nemətləri saymaqla bitirə bilmərik. Deyir ki, ya Rabbi, özünü mənə sevdirirsən sən, nemətlər yağdırır, halbuki sənin mənə ehtiyacın yoxdur. Və deyir ki, ya Rabbi, mən sənə möhtac olduğum halda günahlarımla özümü sənə nifrət elətdirirəm. Halbuki mən sənə möhtacam, günah eləyərək, sənin sevmədiyin şeyləri eləyərək, haram eləyərək özümü sənə nifrət elətdirirəm. Ey rəhmət vəd etdiyi zaman onu yerinə yetirən, əzab gərəkdiyində də əff eləyən. Ey rəhmət vəd etdiyi zaman onu yerinə gətirən, əzab gərəkdiyində isə əff eləyən, günahlarımın böyüklüyünü, əffinin böyüklüyünü içərisində ərit. Bu şəkildə dua edir və İmam Nəvrahimullah bu duanı örnək bir dua olaraq kitabında zikr edir. Və həmin əzkər kitabında İmam Nəvrahimullah istiğfarı son bölüm olaraq qeyd edir və deyir ki, bil ki, bu bəhs Yəni, bu bölüm eytina göstəriləcək, yəni xüsusi diqqət göstəriləcək və əməl ediləcək ən mühüm bəhslərdəndir. Bunu kitabın sonuna buraxmaqla kərim olan Allahın həyatımıza onunla son verməsini istədim. Yəni, Allahdan bağışlanma istəyərək həyatımızı sonlandırmasını Allahdan istədim, deyir İmam Nəvvi Rahimullah. Və dəyərli qardaşlar, başa düşdüyümüz odur ki, Allah Azza və Cəllə həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm davamlı bizə tövbə və istiğfarı əmr edir. Hər gün, yəni xüsusi olaraq günaha düşdüyümüzü bildikdən sonra deyil də, onsuz da biz davamlı xəta eləyə bilirik, günaha düşə bilirik, davamlı tövbə istiğfar etməliyik. Səhər vaxtlarını xüsusi dəyərləndirməliyik, namazlardan sonra, duanın qəbul edildiyi vaxtlarda, gecə vaxtlarında, yəni hər zaman Allahdan bağışlanma istəməliyik. Və bu istiğfarın Yəni, Allahdan bağışlanma istəmək şəklinin ən üstününü də Buxar və Müslim rəvat etdiyi məşhur səhih hədisdə Allah Rasulu sallallahu aleyhi və səlləm bizə öyrədir. Buyurur ki, Allah Rasulu sallallahu aleyhi və səlləm Seyyidül istiğfar, yəni qulun Allahdan bağışlanma diləməyinin ən üstünü belə deməyindir. Yəni, Allah hansı kəlmələrdən daha çox razı qalır? Hansı kəlmələri dedikdə sənin günahlarının bağışlanma ehtimalı daha çox olur. Onu öyrədir bizə Allah Rasulu sallallahu aleyhi və səlləm. Və bunu öyrədir bizə ki, Allah Rasulu belə deməyindir. Allahümme əntə Rabbi, la ilahe illə əntə, xaləqtəni və ənə abdükə və ənə alə əhdikə və ədikə məstətətu, əzubkə min şərri mə sanatu, əbu ləkə bi ni'mətikə aleyyə və əbu bi zənbi, fəxfirli, fəinnəhu la yəxfiru zunubə illə əntə. Bu qədər. Allahım, sən mənim Rəbbimsən, səndən başqa heç bir ilah yoxdur, məni sən yarattın və mən sənin qulunam. Öncə etiraf, gücüm yetdikcə əhdin və vədin üzərindəyəm, sənə verdiyim söz üzərindəyəm. Etdiyim işlərin şərrindən sənə sığınıram. Üzərimdəki nemətlərini və günahlarımı da etiraf edirəm. Məni bağışla, şübhəsiz ki, səndən başqa günahları bağışlayan heç kəs yoxdur. Allah Rəsulü sallallahu aleyhi ve sellem bu duanı bizə öyrədir və sözünə davamla deyir ki, Kim bu duanı səhər oxuyarsa, həmin gün axşam ölərsə, o kimsə cənnətdədir. Kim bu duanı gecə oxuyarsa, səhərə çıxmadan ölərsə, o kimsə cənnət əhlindəndir, deyir Allah Rasulu. Bizim üçün həm də belə bir müjdə verir. Onun üçün, qardaşlar, davamlı Allahdan bağışlanma istəyək, xüsusən Seyyidül İstiğfarı öyrənək, əzbərləyək, səhər axşam zikirlərinin içərisində deyək, gecə təhəccüdə qalxdıqda deyək, günaha düşmə ehtimalı hiss etdikdə deyək, günaha düşdüyümüzdə deyək, nəfsimizə yenildikdə deyək. Yəni, Seyyidül İstiğfar davamlı dilimizdə olsun. Davamlı dilimizdə Allahdan bağışlanma istəmək olsun. Çünki həqiqətən də yəni, yaşadığımız vəziyyətdə bəllidir hər şey. Yəni, insanların hansı halda olduğu, cəmiyyətin necə pozulduğu, necə bir əxlaqı çöküntü yaşadığı, yəni, artıq elə vəziyyət olur ki, günahlar normallaşır. Günahlar normallaşır, adiləşir. Təbiidir ki, belə cəmiyyətin səsində yaşayan müəmmillər də bundan təsirlənir. Biz də davamlı günaha düşürük, günahlara, xətalara düşürük və istiğfar Allahla qopan bağlarımızın bərpasıdır. Yəni, günah bizi Allahdan uzaqlaşdırır, istiğfarla, tövbə ilə biz Allaha qayıtmış oluruq.
Allah Azze və Cəllə bizi davamlı istiğfar eləyən, dilindən istiğfarı düşürməyən, davamlı tövbə eləyən və tövbəsi nasuh tövbə olan qullarını etsin. Velhamdülillahi Rabbil Aləmin. Sure.